Haneli kerimli, ruhun şad olsun. Yazıcı, filolog, alim Rafiq Babayev için. Ruhun şad olsun Rafiq. Bu akşam radyoda hekayeni dinledim. Sonra sensizliğini yada salıb için inledim. Gözlerimin önünde canlandı Ordubad'ın Aza kəndində təpənin üstündə tikilən qəbir evi. Bir də yeri gələndə dostun Firiduna altdan-altdan söz atıb şirin məzələnməyi. Yadındadır. Sigaranın külündən dolmuşdu otağında güllərin dikçəydi. Tüstüdən saralmışdı əzizin Əkrəmin qəttəzə pencəydi. Elə bilirdim burula-burula qalxan sigara tüstüsündən özün demiş, ciyərin bayram edir. Özün də bilirdim ki, hər sigara danası ömrünü gününü özü boyda tükədir. Ömrünün son günləri sənin dostun, sirdaşın ölüm mələyin oldu. Ancaq səndən sonra da bir-birindən gözəl axırıncı aşrının, yolçu daşın, bir də zühurun qaldı. Bilmirəm, kardeşim, yerin rahatlı yarılın. Allah eləsin ki, hər ikisi rahat olsun. Çünki sən bu qısır, bədğur dünyada rahatlıq nədir bilmədi. Ürək dolusu da gülmədi. Ağrını, acını Ordubad havası da çəkib içinə kimsəyə dərd vermədi. Yaşadın taleyin hökmünü, bir də təqvimdə olan qırmızı damalı istirahat. Yadıma düşəndə yerişim, duruşum, yaman göynədir məni. Gülüşümün ətri, qələminin sətri və iş otağımda üstünü toz, tor basmış, sahibsiz masanın.